Ərazi bütövlüyümüz uğrunda şəhidlik zirvəsinə ucalan vətən müharibəsi qəhrəmanı Sübhan Əbdürrahmanlının 2-ci fəxri xiyabanda anım tədbiri keçirildi. Mərasimdə Xətai rayon icra hakimiyyətinin nümayəndələri, şəhidin ailə üzvləri, yaxınları, hərbiçilər iştirak etdilər. Tədbir iştirakçıları şəhidin məzarı üzərinə gül dəstələri düzdü və ruhuna dualar oxudular. Orta məktəb illərində müəllimələri olar həmişə tədbirləri aparanda ilk növbədə Sübhan qaçaraq Azərbaycanın bayrağını həmişə yüksəyə qaldırmağı arzusunda olan bir uşaq idi. Və o bayrağı heç vaxtda, yəni elə bir tədbirlərdə yerə qoymurdu, özü birinci götürürdü. Hətta bir dəfə müəlliməsi ona sual verib ki, ay Sübhan, qoy səndən başqa da uşaqlar vardı, qoy bayrağı başqaları da götürsün, deyib, yox müəllimə, siz bilmirsiniz. İndi mən bu bayrağı götürürəm, vaxt gələcək ki, bu bayrağa mən bükülüb gələcəm. Şükürlər olsun bu günə kimi Allaha qurban olum. Mən Sübhanımla fəxr edirəm ki, yəni bütün şəhidlər 3000 şəhid, 44 günlük müharibənin 3000 şəhidi, hamı mənim balamdır. Mən at çəkməyi sevmirəm, mən balam deyəndə mən xoşum gəlmir. Yəni onlar hamısı mənim balamdır. Ancaq Sübhanın bu qəhrəmanlığı tarixlər yazdı, tarixə düşdü. Sübhanın bir gözəl sözü var idi və həmişə zəng eləyəndə deyirdi ki, ana, hər şey yaxşı olacaq. Mən heç zaman Sübhana ad gün eləməmişəm. Mən həmişə, o Allah elə bir ki, onu həmişə məndən uzaqlarda saxlayırdı. Deyirdim ki, elə bir özü üçün saxlayırdı. Mən onu doyuncan qucaqlamadım. Doyuncan ona ana nəvazişi görsətmədim. Çünki Sübhan hərbiçi idi. Sübhan vətənini, millətini anasından, atasından çox sevdi. Və torpaqlar vətən uğrunda Füzulidə şəhid olub, şirin canından keçdi. Tabuta sığmayan bir oğul. Qeyd edək ki, Sübhan Əbdürrahmanlı 1992-ci il oktyabrın 18-də Bakı şəhərində anadan olub. O, 2010-2012-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. Azərbaycan ordusunun giziri olan Sübhan Əbdürrahmanlı 2020-ci il sentyabrın 27-də Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə şəhid olub. Sübhan Əbdürrahmanlı ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, vətən uğrunda igidliyə görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib.